Salam dəyərli dinləyicilər, efirdə gündəlik mikrofon qarşısında Ramil Qasımlıdır. Bugün ölkəmizdə 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü qeyd olunur. Bu əlamətlər günün tarixi ilə bağlı məlumat vermək istəyirəm. Belə ki, 1991-ci il dekabrın 16-sında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin Heydər Əliyevin sədrliyi ilə keçirilən iclasında 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik bayramı kimi qeyd olunması barədə qərar qəbul edilib. Ali Məclis bununla bağlı qanunvericilik aktının qəbul olunması üçün ölkə parlamentinə, Ali Sovetə müraciət edib. Dekabrın 25-də Azərbaycan Respublikası Ali Sovetinin Milli Şurası müraciəti nəzərə alaraq, dekabrın 31-nin Dünya Azərbaycanlılarının həmrəyliyi günü elan olunması barədə qanun qəbul edib. Əziz dinləyicilər, mövzu ilə bağlı bizimlə canlı telefon əlaqəsində olan müsahibimiz millət vəkili Arzu Nağıyev ilə danışacağıq. Arzu müəllim, salamlayıram sizi, hər vaxtınız xeyir olsun. Mən də sizi salamlayıram, qarşıdan gələn bayramlarınızı təbrik edirəm. Təşəkkür edirik, biz də həmçinin sizi təbrik edirik. Arzu müəllim, ilk olaraq istərdim ki, 90-cı illərin əvvəlindəki siyasi tariximizə nəzər salaq. O zaman ölkədə nə kimi siyasi proseslər cərəyan edirdi və ən əsası da həmrəylik günü ilə bağlı qərarın verilməsini hansı amillər şərtləndirirdi? Buyurun. Düşünürəm ki, 90-cı illərin əvvəlində bir xaotik vəziyyət yaranmışdı. Əsas məsələ də ondan ibarətdir ki, ermənilər və erməni diasporası ciddi cəhdlə çalışırdı ki, milli mənəvi dəyərlərimizi belə əlimizdən alsınlar. Onlar düşünürdülər ki, Heydər Əliyev bir lider kimi Azərbaycandan kənardadır. Nə qədər kənarda olsa, Azərbaycan xalqını birləşdirmək üçün hər hansı bir qüvvə olmayacaq. O vaxt elə bir vaxt idi ki, nə SSR-i dağılmamışdı, eyni zamanda müstəqillik əldə olunmamışdı. Belə bir qarışıq vaxtda lidersizlik mühitini çalışırdılar ki, bundan istifadə edərək həm Qondarma Qarabağ məsələsini həll etsinlər, eyni zamanda Dağlıq Qarabağ Muxtar Vilayətini Azərbaycandan alsınlar və o vaxt doğrudan da erməni diasporası həddən artıq güclü idi və bizim də bu gücümüzü birləşdirmək üçün Azərbaycandan kənarda yaşayan azərbaycanlıların hamısını birləşdirmək üçün bir quruma ehtiyac vardı. Və 1990-cı ilin yanvar hadisələrində biz bir daha Ulu Öndər Heydər Əliyevin məhz çıxışını, SSR-i Müdafiə Nazirliyinin qoşunlarının Azərbaycanda törətdiyi o qanlı aksiyanı, bunun hamısını gördük və bu səs müəyyən qədər dünyaya çatdı. Ondan sonra məlumdur ki, Qarabağ məsələsi, müharibələr, daha doğrusu Azərbaycanın ərazi bütövlüyünə, süverenliyinə olan təhdid ən pik nöqtəsinə çatdı və təbii ki, həm bütün dünyanın Azərbaycanlarını birləşdirmək üçün mütləq şəkildə bir ideya lazım idi, eyni zamanda bu ideyanı həyata keçirən güclü bir liderə ehtiyac vardı və sizin də qeyd etdiyiniz kimi bu ideyanı məhz Ulu Öndər gerçəkləşdirə bilərdi və onu da gerçəkləşdirdi. Yəni, çox acınacaqlı bir vəziyyətdən Azərbaycanın hətta müxtəlif etnik qurumlar tərəfindən bölgülərə, müxtəlif hətta deyilən feodallıqlara bölmək istiqamətində addımların qarşısını məhz Ulu Öndər aldı və bütün dünyada yaşayan Azərbaycanlılara bir çağırış etdi və dünya Azərbaycanlıları da artıq nəyin necə olduğunu, bəli, baş verdiyini bir daha məhz Ulu Öndərdən eşitdilər və bu istiqamətdə müvafiq addımlar atmağın vaxtı gəldiyini bir daha dərk etdilər. Bəli. Arzu müəllim, 2001-ci il noyabrın 9-u və 10-unda Bakıda Dünya Azərbaycanlılarının birinci qurultayı keçirildi. Qurultayın ölkəmizin ictimai-siyasi həyatındakı rolu, əhəmiyyəti və siyasi istiqaməti ilə bağlı nə söyləyə bilərsiniz? Ümumiyyətlə, Dünya Azərbaycanlıların birinci qurultayının keçirilməsi haqqında ümummilli lider Heydər Əliyevin 23 May 2001-ci il tarixli sərəncamı vardı və 2001-ci ilin noyabr ayının 9-unda, 10-unda Bakıda belə bir qurultayın keçirilməsi ilə bağlı müvafiq sərəncam imzalanmışdı və burada əsasən məram məqsəd Dünya Azərbaycanlıların Əlaqələndirmə Şurasının yaradılması, onların üzvlərinin müəyyənləşdirilməsi və məlumdur ki, məhz bu sərəncama uyğun olaraq Ulu Öndər də bu şuranın sədri seçildi.
Qurultayın məramı məqsədi əsasən xaricdə yaşayan azərbaycanlıların bir ideya ətrafında, yəni azərbaycançılıq ideya ətrafında birləşməsi idi. Bunu da təbii ki bir sıra çətinliklər var idi. Diaspora hərəkətini gündəmə gətirmək lazım idi, yeni mərhələlər yaratmaq lazım idi, təşkilatlanma lazım idi və qurultayın nümayəndələrinin təkliflərini nəzərə alaraq bu istiqamətdə dövlət siyasətinin hərəkətə keçirilməsini təmin etmək üçün mütləq şəkildə bir qurum yaradılmalıydı. Bu xarici ölkələrdə yaşayan Azərbaycanla iş üzrə dövlət komitəsinin yaradılması istiqamətində atılacaq addımlar idi və bildiyiniz kimi də bu siyasəti qanun, bu prioritet istiqamət kimi bu müəyyən edildi. Yəni ümumilli lider Qurultay zamanı da öz çıxışında çox mühüm bir məsələyə toxundu ki, burada məram, məqsəd tək milli birliyə necə nail olmağın yolu deyil, eyni zamanda onu qurmağın yollarını da bilməkdi, onu da göstərdi və öz nitqində dünyada yaşayan Azərbaycanlara bir müraciət etmişdi ki, dünyada müstəqil bir Azərbaycan dövləti var. Bunu heç vaxt unutmaq olmaz. Bu torpaq bütün Azərbaycanların doğma torpağıdır və bunun ətrafında da hamı birləşməlidir. Bugün Azərbaycan nədir? Azərbaycanın keçmişi nə olub? Azərbaycanın bugünü nədir? Azərbaycanın gələcəyi necə ola bilər? Bütün bu prinsiplərdən çıxış edərək İdarə Əliyev məhz belə bir müraciət etdi. Bir məsələni də qeyd etmək istərdim ki, birinci qurultayda 30-35-dən çox xarici dövlətdə yaşayan həmvətənlərimiz gəlmişdi. Bunlar 200-dən çox müxtəlif təşkilatları təmsil edirdi. Bunlardan 62 qonaq qismində 406 nəfər nümayəndə idi. Əsasən coğrafi məkanı əhatə edən Rusiya, Türkiyə, Amerika Birləşmiş Ştatları, Kanada, Böyük Britaniya, Avstriya, Gürcüstan, Fransa, Almanya bir sözlə həm MDB məkanında, həm MDB məkanından kənarda olan dövlətlər burada öz nümayəndələri ilə təmsil olunurdu və düşünürəm ki, çox mühüm əhəmiyyət kəsb edən bir qurultay idi. Bəli. Arzu müəllim, ən yeni siyasi tariximizə istəyərdim nəzər salaq. 44 günlük haqq savaşımız zamanı Azərbaycan diasporunun fəaliyyəti nələrdən ibarət oldu və ümumiyyətlə bu fəaliyyət sizcə kifayət qədər qan edici idi mi? Ümumiyyətlə, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 2008-ci il 19 noyabr tarixi 54 saylı sərəncamı ilə xarici ölkələrdə yaşayan Azərbaycanlıların iş üzrə dövlət komitəsi əsasında diaspora üzrə dövlət komitəsi yaradıldı. Bu, çox mühüm əhəmiyyət kəsb edirdi. Azərbaycan diasporu, Azərbaycanlıların öz tarixi vətəndən kənarda məskunlaşmaları və müxtəlif ictimai fəaliyyəti olan bir quruma çevrildi. Və bu da mühüm hadisələr olanda, siz də qeyd etdiyiniz kimi, məhz 44 günlük müharibədə, vətən müharibəsində öz doğrudan da düzgün yolda olduğumuzu və bu təşkilatın rolunun da mühüm olmasının bir daha Azərbaycan xalqı və dünya da bunun şahidi oldu. 2020-ci ilin 27 sentyabrından 10 noyabr tarixinə qədər olan ərəfədə yəni diasporumuzun da fəaliyyəti çox mühüm əhəmiyyət kəsb etdi. Bu qısa zaman kəsində Azərbaycan diasporasının doğrudan da fəaliyyəti yadda qalan oldu. Yəni bizə doğrudan da dost münasibət bəsləyən bir sıra xalqların diasporuna komitə tərəfindən müraciətlər ünvanlandı. Ədalətli mövqeyimizi dünyaya çatdırmaq istiqamətində addımlar atıldı və obyektiv məlumatlandırılmasında fəallıq göstərdi. Yəni cənab prezidentin özü də 4 dildə necə deyərlər bir informasiya müharibəsini apardığı anlar yadda qaldı. Ermənistan ordusunun məsələn Tərtərdə, Bərdədə, Gəncədə törətdiyi o mülki vətəndaşlara qarşı hadisələri diaspora təşkilatı da dünyaya yaya bildi. Yəni Azərbaycan həqiqətlərini əks etdirən kiçik də qısa video materiallar hazırladı. Yəni 50-dən çox ölkədə düşünürəm ki 300-dən çox diaspora təşkilatı var. Bunlar beynəlxalq təşkilatlar və Azərbaycandakı icmalar müxtəlif ölkələrin dövlət və hökumət rəhbərlərinə müraciətlər göndərdi. Yəni parlament səviyyəsində də
müxtəlif deputatların da rəhbər olduğu, mənim də o cümlədən Azərbaycan Gürcüstan parlamentarası iki qrupunun rəhbəri kimi parlament üzvlərinə, yəni diaspora təşkilatları ilə birlikdə BMT, Avropa Parlamenti, Avropa Şurası, bütün beynəlxalq qurumlara demiyorlar ki, müxtəlif dillərdə 500-dən artıq müraciət göndərilib. Yəni Avropa Parlamentinin üzvlərinə göndərilən 700-dən çox bəyanat çatdırılıb. 600-dən çox parlament üzvünə bir daha qeyd edirəm, bəyanat və müraciətlər birbaşa təqdim olunub. Təkcə müxtəlif şəbəkələr vasitəsilə, diaspor qadınları vasitəsilə, yəni bu istiqamətdə çox ciddi addımlar atıldı. Bundan başqa da müxtəlif dövlətlərdə tədbirlər keçirdi. Bu 200-ə yaxın tədbir keçirilib. Yəni statistika bunu göstərir. O bunlardan 100-dən çox aksiya, yürüyüş, avto yürüyüş bu tədbirlərdə İsrail, Ukrayna, Türkiyə, Pakistan, müxtəlif dost dövlətlər, ölkələrin diaspor nümayəndələri də iştirak edib. Həmin günlərdə müxtəlif xarici TV-lərdə 100-ə yaxın canlı yayma, məsələn, diaspora komitəsinin rəhbərləri və digər aidiyyatı orqanlar qoşulmuşdu. Yəni, məqalələr dərc olunmuşdu. Bundan başqa 27 sentyabr anım günü, eyni zamanda 8 noyabr zəfər günü ilə əlaqədar ayrı ölkələrdə yaşayan soydaşlarımızın da iştirakı ilə, həmvətənlərimizin iştirakı ilə diaspor təşkilatları, koordinasiya şuraları, müxtəlif Azərbaycan evləri tərəfindən müxtəlif formatda da tədbirlər keçirildi və bu da çox təqdirə layiq bir hal kimi dəyərləndirilməlidir. Arzu müəllim, sonda bir məsələyə istəyərdim diqqət çəkin. Bugün dünyanın bir çox ölkələrində, əlaxüsusda Fransa və Amerika Birləşmiş Ştatlarında erməni lobbisinin uydurma iddiaları təbii ki, göz qabağındadır. Bununla mübarizədə diasporumuzun aktivliyini və fəaliyyətini artırmaq baxımından nə kimi əməli addımların atılması hal-hazırda vacibdir? Əgər fikir verilsinizsə, əvvəllər onların bu diaspora təşkilatları daha aktiv idi. Məhz Azərbaycan 44 günlük müharibədən sonra haqq səsini ortaya qoyduqdan sonra, Xankəndində bayrağımız dalğalandıqdan sonra demək olar ki, bunların iddiası müəyyən qədər azaldı və diaspora təşkilatlarımızın fəaliyyəti də çox müsbət təsir edən amillərdən biri oldu. İkili standart daimi olub, çünki adı çəkilən o dövlətlərin də Fransanın, məsələn, işğal vaxtı həddən artıq Azərbaycan torpaqlarından götürdüyü vəsaitlər vardı. Bizim ərazilərimizdə çıxan təbii sərvətlərimizin dağıdılmasında, müxtəlif qaçaq mal fəaliyyətində bunların hamısından bunlar gəlib götürdü. Bugün demək olar ki, suverenliyimiz tam bərpa olduqdan sonra, ərazi bütövlüyümüz bərpa olduqdan sonra bu darmadağın oldu. Və bu diaspora təşkilatlarımızın da güclənməsinə gətirdi, çıxartdı öz sözünü daim deməkdə və haqq səsimizin ucaldılmasında mühüm rolu oldu. Buna görə də düşünürəm ki, nə qədər o dövlətlər də Azərbaycana qarşı müxtəlif ikili standartdan yanaşdılar da, bir daha unutmaq lazım deyil, vaxtilə ATƏT-in Minsk qrupunun sədrliyində təmsil olunan həmin dövlətlər sadəcə olaraq seyirçi bir mövqe ilə ancaq deklarativ bəyanatlar verirdilər. Bunu da onlar yadda saxlasın. Lakin bugün Azərbaycan dünyaya göstərir ki, biz haqqın yolunu tutmuşuq, məramımız, məqsədimiz və dövlət rəhbərinin əsas prinsipi ərazi bütövlüyü, suverenlik, hər bir Azərbaycan xalqının rifahı və heç bir xalqın, dövlətin ərazisində də bizim iddiamız yoxdur. Bizim tarixi torpaqlarımız var, onların bərpası istiqamətində də addımlar atırıq. Bunu Fransa da bilməlidir, Amerika da, digər dövlətlər də bunu dərk eləməlidir. Və burada da deyirəm ki, Azərbaycan diasporasının rolu danılmazdır. Təbii ki. Arzu müəllim, mən sizə təşəkkür edirəm. Bizə vaxt ayırdığınız üçün və suallarımızı ətraflı cavablandırdığınız üçün sizə təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Bir məsələni də qeyd etmək istəyirəm. Buyurun, buyurun. Təməli 1993-cü ildə ümummilli liderimiz Heydər Əliyev tərəfindən qoyulmuş bu siyasət çox uğurla demək olar ki, davam etdirilir Cənab İlham Əliyev tərəfindən sosial təbəqələrlə bağlı, digərlərlə bağlı Heydər Əliyev fondunun məhz xaricdə Mirvan xanımın tapşırığı ilə, ideyası ilə həyata keçirilən məsələlər, eyni zamanda bizə qarşı olan soyqırımlarla bağlı xaricdə keçirilən aksiyalar
bir daha Ulu Öndərin qoyduğu siyasətin davamını bir daha əks etdirir. Əlbəttə ki. Təşəkkürlər Arzu müəllim. Minnətdarıq sizə. Çox sağ olun. Mən təşəkkür edirəm. Sağ olun. Sağ olun. Əziz dinləyicilər, gündəlikdə Ulu Öndər Heydər Əliyevin həmrəylik siyasətinin əhəmiyyəti və bugün dövlətimiz tərəfindən diasporumuzun təşkilatlanması baxımından atılan addımların mahiyyəti ilə bağlı müzakirələr apardıq. Xatırladıram ki, millət vəkili Arzu Nağıyev mövzu ilə bağlı suallarımızı cavablandırdı. Dəyərli dinləyicilər, mən də fürsətdən istifadə edib CBC televiziyası və radiosu kollektivi adından hər birinizi Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və yenil münasibəti ilə təbrik edir. Ən əsası can sağlığı və işlərinizdə bol-bol uğurlar arzu edirəm. Radiomuzun efirlərini dinləməyi və izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.